Değil mi? Ov itimiz gəlir. Hoppanır Hüseyin arxasına. Düz değil mi? Evet. Otluğun arxasına. Hoppandıqdan sonra Evet, tapdı. sir. Hoppanmasını mən görmədim, amma yəqin ki hoppanmasını göstərdəsən də Aha, düz. hoppandı, pardon. Aha, mən də internetlə bağlı olaraq gecikdi. İndi nə etməyimiz lazımdır siyər? Ördəyimiz deməli uçmalıdır da, düzdür mü? Qalxır ördək, düzdür. Bəli. Birinci sola doğru gedir, sonra qayıdır sağa doğru, sonra geriyə doğru gedir. Bir dəfə belə deyək də bu trayektoriya ilə də. Deməli ördəyi buradan qaldırırıq. Belə gedəcək. Sonra buradan bu Üçbucaq tərəfə şəklində, değil mi? qayıdacaq. Bəli. Aysa. Sonra belə eləyə bilərik. Biraz aşağıya gətirə bilərik. Düzdür mü? Sonra buradan Bəli. uçub gedər. Yəni 1, 2, 3 və 4-cü də çıxıb gedər. Doğrudur mu? Eləməyimiz Bəli, mümkün də bəli. bunu. Düzdür? Bəli, bəli, mümkün. Doğrudur. Okey. İndi başlayaq onu eləməyə. Ördəyimizin də görürsən mi? Şey var. Necə deyim? İlk olaraq başlanğıcda neyirsən? Gedir indi ilk olaraq funksiyanı tapırıq. Neyirsən? Onu yazdım. Ayrıca başka nesi lazımdı? Yox, hal-hazırda lazım değil. İndi başlayırıq. Ördəyimiz hardadır? Ördək Ördeğimiz, harda yaradılır? ha, demeli fonksiyonun ördeği Aha, Aysa. Ördək yaradırıq. Uçan ördək, düzdür mü? Ördəyi sonra ne burada. edirik? O için yarattık, düzdür mü? App endeledi. App endeledikten sonra, app endeledikten sonra, bak burada, get, yaz buradan. Buradan başlayırız. Window yazmıyor, belə yazabilir işte. Set interval, bir de oraya set Yok. interval koy. Buramı yazdım da burada. Böyle, ardıcıl niye yazır sana? Növbəti sətirdən başla yazmağa da biz Ha? kodu yazmağa birinci səfərdə yazmırıq ki, o nöqtə virgül niyə orada Tamam. aşağıdan düşdü? Səliqəli yaz. Set interval. Bir sətirdə orada Tamam. boşluq qoy. Mən necə yazmışam kodları? Görürsən boşluqlar yazmışam da, düzdür mü? Tamam. Aysa. Ha. İndi nə etməyimiz lazımdır? Set interval yazdım və set intervalın içərisinə buyur, function qoymaq lazımdır. Necə qoyuruq functionları? Elə qoyulur. Set intervalın Aha. strukturu necədir? Aha, bunun içərisinə function qoy, funksiya qoy. Aha. Sonra nə edirik? Sonra Funksiya hanı? Nə funksiyası qoydun ora? Aha. Set intervalı görürsən, bas səhv qoysun. Niyə təkrar eləməmişsən əsiyyə? Yanlış koydum. Set intervalın içerisine bak. Get geri. Set intervalın içerisi aradı. Set interval ne kadar kabul edirdi? Set set interval interval. aha, ne kabul edirdi? Ne kabul edirdi set interval? Sesim gelir mi? Var. Set interval nece işleyirdi? Bak set interval İki dənə funksiya, iki dənə arqument qəbul edirdi. Birincisi funksiya idi, ikincisi zaman idi və verilən zaman ərzində həmən o funksiyanı təkrarladırdı. Başa düşdün mü? Aydın da. Hala. Onda yazırsan, set intervalın içərisində keçirsən, haradır set intervalın içərisi? Bura, bu funksiyaya dair. Hara? Ay sağ ol, orada funksiyanın aç blokun, mötərizələrin blokun. Fonksiyonun mötərizəsi Bloku burada hanı bəs? bloku. Blokun sonuna gedirsen zamanı yazsan. Neçə saniyədən bir davam eləsin bu? Blokun sonuna Aha. hem 3000 ms'dir. 3000 300 yox. ms. 300 3000 ms. virgülü qoyursan. Birinci virgül qoyursan. MS qoyulmur bura. JavaScript'i baştan bir dənə də təkrarlamağın lazım. Bunu unutmusan. 300 tutaq ki. Olsun tutaq ki 300. Və nə edirsən? Daxil olursan indi set intervalın funksiyasının içərisinə. Sona da Ha. bir tane nokta vergülü koyursan. Sırasında nokta vergülü koyursan. Bəli. Daxil olsun set intervalın funksiyasının içerisine. Aha.
Ve oraya yazırsan. Örneğin x'i var da. Düzdü mü? X plus beraberdir. Tutaq ki X 5. plus beraber 5. 5. Sonra y plus beraberdir 5. Nokta Y virgüller. Her satır sonuna nokta virgülü mütləq koy. plus beraber 5. Bak, ördeğin mənə lazımdı buradan diagonal üzrə uçması. Düzdü mü? Buyur. Harbi. Uçurdun da ördeğe diagonal üzrə. Aha. Y plus beraberdir 5. Sonra ne inəyəcəksən? Yazacaksan ördek nokta style nokta left ve buradakıları. Ördeğin indi koordinatların değişmeye lazımdı. Bak görürsen bunu. Görürsen mi? Ha. Bunu tekrar olarak yazırsan ora. Ki ördeğin koordinatları ekranda değişsin. Ördeş nokta style Aha. Nokta öne ne? Nokta ne? Yazılıp dur. nokta left Aha. Beraber ha neye? nokta beraber bir uçan ördeğe yoksa Gör orada necə beraber? Neye beraber eləmişəm gör orada? hardaydı ki? 88'e bax hələ. Ha, gördüm. Eynisini Dolar. aşağıya da yazırsan da. Tamam, Yəni tamam. deyirəm ki, ördəyi hərəkət edətdirmək üçün nə etməyim lazımdır? X ve Y'ləri dəyişdikdən sonra ördəyin də koordinatların dəyişməliyəm. Ördəyin də koordinatların style nokta left vasitəsilə dəyişirik. Düzdür mü? Doğrudur. Harbi. Tamam. Burada nokta vericil. Burada bir tane boşluk koy. Bunu özü de mən yazmalıydım. Çünkü sen evde bunu yazıp tekrarlamalıydın. İndi evde ne yazarsan sen? Tamam. Okey. Bir tane hala yoxlayaq görək. Sayfanı run ile yoxlayaq görək. Stefan Yani refresh ile görək necə işləyir. Başladıq. Geldi yarıya kadar. Yarıya kadar geldiğinden sonra hoplandı. Ördeğe başladı. Ördeğin Uçur. Düzdü mü? Okey. Ördeğimiz uçur. İndi neyini? Ördeğe bak belə uçup çıxıp gedəcək. Ama bize bu lazım değil. Bize lazımdır ki, ördeğe başladı uçmağa. Düzdü mü? Ördeği uçduqdan sonra bak indi uçup çıxıp gedəcək. Düzdü. Görürsən mi? Gördün uçup çıxıp getdi. Doğrudur. Yoxa çıxdı da düzdü. Səsim gəlir mi? Alo. Bərbər gəlir. Aha. İndi bizə nə lazımdır? Ördək yarı yola çatdıqdan sonra və yaxud da bu sona çatdıqdan sonra, bax bura çatdıqdan sonra, yəni bu içə çatdıqdan sonra geri dönməlidir. Doğrudur mu? Doğrudur. Yəni bax bura gəlib çatdıqdan sonra gəlməlidir bu tərəfə. Bərbər. Düzdür? Sonra bura çatdıqdan sonra biraz da yuxarıya qalxmalıdır. Yox, biraz düşməlidir aşağıya. Bərbər. Bura çatdıqdan sonra da biraz qalxmalıdır yuxarı. Ona görə belə eləyək. Ördək bu koordinat üzrə biraz uçsun. Bak, buradakı koordinat üzrə biraz uçsun. Neçə saniyə uçsun? Tutaq ki, aşağıdan yazırıq. Aşağıdan, bak, Gene bura yaz. set Ama intervalını set intervalı yazmamışdan qabaq. Bak, bura yaz. Let interval alacaklar. Bunun beraber içinden deyib. de bu 93'e birinci yaz. Let interval beraber deyib bu set buradan intervala. Bak, bura. 93. burada yazdım da. 93 deyirəm. Diqqətlə izləmən. Ne yazayım? 93'e birinci o yazdığın set intervalı her hansı bir dəyişənə mənimsət. Aha, bunu calayım birbirine de. Birinci yaz. Let. Let. Interval. Veyahut da i. Let. Aha. İnterval Ve onu niye bitişi yazdın? beraber de Onu niye i. bitişi yazdın? İ nedir? Ne biçim ya? Əsgər. Bak, verilen bu set Beraber de i. intervalı, bak dinle beni. Verilen bu set intervalı, mənimsətməlisən her hansı bir interval adlı dəyişəni. Let açar sözdür. Boşluq koyursan, yazırsan let inter. Bak burada necə yazırsan let ördək bərabərdir document nokta create element. İndi mən istəyirəm ki bir dənə interval adlı dəyişən yaradasan, ona da mənimsədəsən həmən o set intervalı. Başa düşdün mü? Ama hayır başa düşmez. Yaz orada bir tane dəyişən yarat 5 mənimsət. Bir tane A dəyişəni yarat ona 5 mənimsət. Harda yazın. Her hansı bir yerde fərqi yoxdur. Bir yerde her hansı bir yerde bir tane A dəyişəni yarat ve ona 5 mənimsət. Kodlara sen bakmamışsan.
A bərabərdir 5. A'nı belə yazırdıq. Birbaşa A Vara. yazırdıq. Ha. Ya da ki let A Vara. yazırdıq. Da düzdür mü? Var'ın Bərabər. alternativi var idi. Da neydi onun adı? Let bərabər. Let ile yaz. Bəli. Aha. İndi de istediğim senden nedir? İstediğim budur ki, bu set interval var. Ha, bak, bu set interval. Bəli. Burada bir tane interval adlı dəyişən yaradırsan, set intervalda ona mənimsədəsin. Burada bir tane interval adlı dəyişən yarat. Bu A'nı sil buradan. Bunu da sil. Her ikisini sil. Deməli yazılır let interval Aha. bərabərdir Aha. nə Bərabərdir elə set intervala da nəyə bərabər olacaq? aha Bərabərdir, fişo qalır da bu bərabərlik. Başa düşdün mü? Bəli. Okey. İndi nə edirsən? Gəlirsən aşağıdan. Aşağıya. Gəlirsən aşağıya. Aşağı aradı bax Var. ora. Bəli. Bax orada bir dənə set timeout yazırsan. Set Set timeout. timeout bəli. Timeout nədir? Bu set interval belə işləyirdi də. Bu qədər zaman keçdikdən sonra bu funksiyanı hər dəfə işə salırdı təkrar-təkrar. Düzdür mü? Bəli. Set timeout nədir? Verilən zaman keçdikdən sonra bir dəfə funksiyanı işə salır. Doğrudur. Yani. Okey. İndi nə yazsın? Elə bir səhvə Bəli. getmətən. İndi nə edirsən? Set intervalı bir dənə ora funksiyaya. Timeout'un funksiyasını yazsan da eyni ilə intervaldakı standart kimidir. Necə yazırıq? Function. Funksiyanı yazırsan set timeout'u düzəlt də. Aha. Aha. Function. Aha. Bloklar. Sonra zaman. Bloklarla da Aha. Sonra zaman. Zamanı da vergül belə eləyək də. 300 yox. 300 olsa bir işe yaramır. Mən istəyirəm ki, ördək yuxarıya doğru 10 dəfə uçduqdan sonra və yaxud da 15 dəfə uçduqdan sonra indi onu necə eləyə istəyirəmsə o formada eləyəcəm. Hələlik bura 3000 yaz. 3000. Yəni 10 dəfə 10 addım yuxarı uçduqdan sonra istiqamətin dəyişsin, geriyə qayıtsın. Baba buradan geriyə qayıtsın. Bunun üçün nə edirik? Girir funksiyanın içərisinə. 3000 yazdın ora. Nöqtə vergülü qoydun Ha. sonuna. Funksiyanın gövdəsi aradır. Gir ora. İlk işin yuxarıya uçmağı dayandırmaqdır. Doğrudur mu? Yuxarıya uçmağı necə dayandıracaqsan? Yuxarıya aşınmağa. Bu interval dayandırmalısan da düzdür mü? Doğrudur. Bəli. Yazırsan Bəli. clear interval və clear Bəli. intervalın içərisinə nəyi göndərirsən, bu interval sözünü göndərirsən. Buyur. İnterval sözünü gönderdin. Nöqtə vergülü də da demeyeyim. Də hər dəfə işivi bitirdin. Nöqtə Aynen. vergülü qoy. Okey. Ben böyle yardımla çıkarayım. Dersler düşürüm gelir. Bunu onunla koyuyorum. Ama marifeyi işleyen de yavaş yavaş buyurun. Yani, scroll da çek aşağı. Evde bunları bir de yazmağı Tamamdır. isteyeceğim ha senden. Oldu. Bilirsen de. Çünkü neye Silerem. göre? Ben. Silme yok. Bunu koyursan bir qırağa. İndi kodları bitenden sonra mənə zip eləyip göndərərsən. Evde bunları koyacaksan bir qırağa. Bir de tekrar yazacaksın. Çünkü bunu mütləq evde yazmağın vacibdir. Oldu mu? İndi ne Ben. inemeliyiz? Bak. X ve Y'i artıranda bu yukarı doğru uçurdu. Düzdü. İndi bak geriye qayıtmalıdır. Düzdü mü? Yani. Doğrudur mu? Geriye qayıtması için ne inəcəyik? Y'i, yani yukarıdan aşağıya olan koordinatı sabit saxlayacağız. Yani. Neyi azaldacağız? X'i azaldacağız. Tak tak tak. X'i azaldacağız. Bu geriye doğru kaydacak. Başa düştün mü? Anladın? Yani. Onun da ikisi menfi kıymet yani. Bəli. Onda ne inirik? Gəlirik yazırıq. Aşağıdan bay yazırıq. X minus bərabərdir. X minus Yani bərabərdir. x minus bərabərdir. Nəyə? Tutaq ki 5'e. 5'e. Bəli. 5'e bəli. 5'e. Y Və Y-qa da gərək yoxdur. Y-qa da heç nə eləmirik. Nöqtə bəli. vergülü qoy. Orada bir xətt üzrə gedir də. Bəli, nöqtə Yani. vergülü də qoy. İndi nə edirsən? X-i mənimsədirsən ördəyə. X-i də ördəyə mənimsətmək üçün nə yazırsan? Ördək nöqtə style. Düzdür mü? Yine aranacağım. Ha. Ördek nöqtə. Ha. İstəyirsən kopyala yapışdır. Ördek. Evdə anla Bəli. özün təkrar yazarsın. Ördek.style nöqtəliyib. Həmənki Bəli. yazım da. Bəli. Lift yazırım aldım. Sen Aha. lift dırnaqlar Bərabərdir. Ördək nöqtə left bərabər. Style nöqtə left dollar. bərabərdir. Dırnaqlar. Dollar işarəsi Dollardan sonra bunun x. için de x
Sonuna da Sonra da piksel. piksel. Ama bunu da bir tane Piksel intervalın içine köyüydü. yazman lazımdı da. Hansı intervalın içine yazsan onda bura bir tane interval koyarsan yine intervalın içine bunu yazırsan ki durmadan tekrarlasın da. Düzdü mü? Var intervalı Var koymuyorsan. yok. Let mi? Burada Letim var ha. lan lan. Da React'da Başa dedi düştüm ya ki pardon. React'da alıştırır. İndi React'da let'i mən sizə Evet izah ben. eləyəcəm. Let'lə yazırıq. Var əvəzinə let'lə. Ben. Boşluq Let koy ora. Bak interval. bir tane boş yukarıdaki ile aşağıya bir tane boşluk. Ben let interval. Evet Beraberdir. Bunu beraberdi. özün yazıyorum hele. Hansına yazım? İndi hansına yazacaksan? Necə yazacaksın? Set Set interval timeout. olacak da. Set Timeout bir timeout. defa çalışır. Bize lazım da durmadan çalışsın. Başa düştü mü? Galiba. Düzgün yaz. Ha. Okey. Sonra bunun içerisinde ne yazırız? Bir tane function koyruq. Düzdü mü? Function'ın Evet, gövdeleri sonra bir olur. tane böyle. Ora koyruq Sonra onu. da Ora koyruq ne? onu. Bu ya. Böyle. Bunun da içinde bir tane de bu çepez. Sonra ne olur? Sonra da Tekrarlanacağı zaman. Düzdü mü? Hansı zamanda tekrarlansın? Neçə saniye sonra Demeli tekrar. 3000 300. Niye 3000? 300. ha. Uçmalar 300 olur. 300 olacak. İstikameti değişme 3000 oldu. Uçması 300 olacak. Okey mi? Galiba. İndi nokta virgülün koy. Gir gövdeye hemen o x minus beraberdir 5 ile ördeğin sola doğru gitmesin. At onun içerisine. Bunun funksiyasının içerisine at. Bunu götürür. Ay sağ ol. Har atırsan. Timeout'un set intervalının içerisine atırsan. Burada. Yani at göre yani. Run'e göre işleyecek mi? Run'e göre Öyle işleyecek. işte. İşte şöyle tak hoplandı. Orada adım adım 10 adım kabağa gedenden sonra istikametin değişmeli geriye doğru. Düzdü mü? Ürək Bir dakika. Ara Çok gerek. getdi. Orada yolunda gitmeyen bir şeyler var. Neyse düzgün yazmamışıq. Bir tane kod tezden aç. Böğütme ekranı. İhtiyacı yoktu. Sen elə şeyle. Bir dakika. Demeli ora bir tane Döyüşdü getdi. set timeout verib sana. Bəl Set timeout. İntervalı necə vermişsən? İntervalı yuxarıdakını götürüp atmışsan bunun içerisine. Clear interval, interval. Düzdü mü? Okey, Bəli. let interval yazmışsan, let interval bir dənə də içəridə başlatmışsan. Clear intervalı çağırmışsan, interval dəyişəni mənimsətmişsən ora. Okey, tamam. 3000 saniyə sonra başladıbsan, 3000 saniyədə 3 saniyə deməkdir. 3 saniyədə burada 10 dəfə, 10 addımdır. Bir dənə bura alert yaz, görə elə işləyir mi ümumiyyətlə? Bura bir dənə alert yaz. Bu çağırılanda alert verməlidir. Görəyə alert verəcək mi? Adətən belə eləmir. İşte alert yox, console.log veririk. Console.log versen ya konsolda açıq saxlayasın. Console.log bir yaz konsola. Konsolda açıq Konsolda saxla. Konsola açıq saxlayanda da ekranda biraz çatışmazlıklar olacak. Ama ev yoktu olsun. ben bunun ekranı ile bir Windows 17'den yeçədi mi Olabilir, mümkündür. nədir? Nəsə Bir orada daha bakalım. yolunda bak. Görürsən fikir ver 104'te yanlış var. 104'te nəsə yolunda getmir. Fikir verirsən mi? 104. Görürsən deyir ki Clear interval. Cannot before access 104. Tamam. Bunu letnə yox, varla yaz. Bunu letnə yox, varla yaz. Refresh elə. Oh, gitti. Rehavdan Hanı, konsoldasan.
Ha, konsol at. Tamam. Sen falan refresh eledin mi sen? Yani adam. Okey, bak görürsen 104'te yine error aldım. Fikir versen mi? 104 hata verdi. 104'te akses yoktu. Değer o değişene satma aksesin yoktu. Akses interval before initial. Bu tamam. Burada nedir bu yolunda gitmeyen? Bu intervalı gör başka burada hardası interval işletmiş şey mi? Gör funksiyada, programda her hansı bir yerde interval deyilen bir şey işletmişi gör. Buraya Necə tapırdı kesildi. bunu? Yukarıda bir tane less interval var. Ha, ne de bu? İt yaratma funksiyasının içerisinde düzdür. Yavaş ve Yani ked işte aşağı. Ked demen aşağı sonra bu yavaş. hash bu sade intervaldı. Bir tane de clear'ın içinde Düş. O interval ele burada. itin intervaldı. Düş Ha, aşağı. burada ördek yaratan interval var burada. Tamam. Dayan onu. Onda bunu interval 2 ele. Bunun adını interval 2 koy. Bunu let'le koy. Bunu ele let'le koy. Bunu let'le Onu koyduk litmen. koy. Aha. Bunu Interval deneyen 2 ele. Helalik. interval Kalan her yerde onu interval 2 olarak değişti. interval 2 Aha. burada da interval Ben ele göreyim. Refresh ile göre hatamız kalıp yine. bir de yapıştım ben hele bakanda biraz dolan birden o kümende şu başım karışır yakıyor dönemde. Yani bakanda, yazanda öğrenirsen. Yok, proyekte ben Nereden? onu eledim ki biz proyekti tez bitirerek keçer React'a. Zaten özün yazarsan demiyorlar ki. Tamam, Yine. yine hata var. Bir dakika, gözde o hatanı tapam onda göre. Tam. Demeli, dəyişənin adını yazanda xəta eləmisən. Ona görə bu interval 2 söhbətini sil buradan. Hər iki interval 2 sözünü sil. Üçünü də eyni adda yaz. Burada interval yaz. Kopyala o intervalı bura yaz. Eynisini bura yaz. Başa düşdünmü? Ama düz yaz. Çünki hərf xətası eləmişdim bayaqları. İşləmirdi nədənsə. Yapışdırdın mı? Tamam. Okey. İndi bir dənə refresh elə. Gerə ördəyimiz uçur mu? Deməli, ördək gəlir, 10 addım qabağa doğru gedir, düzdür mü? Sonra geriyə doğru gedir, düzdür? Mən görə elə. Və sən bu ördəyi sonra vurmalısan. Doğrudur mu? Okey. Tamam. Bu interval sözündədir problem. Başqa hardasa onda interval hardasa başqa bir ad var. Problem yaşadı. Bize problem yaşadan. Tamam. Baba ayakları demen. Bir şey var Asya. Bu var ya bu. Bunu sil buradan. Let'i sil oradan. Let lazım değil orada. Let Yine lazım değil. kutlama Ha intervalı ha lazım. ben. Aha bir tane refresh ele. İndi işləməlidir. Baxaq görə. Adı düz vermişiksən. Necə olur? AB qoyanda işləyir, digərin qoyanda işləmir. Bu məsələ onun. Deməli, dəyişən adında hardası xəta eləmiş. Okey. Bax, ördəyimiz okey. Let yazmamalıydıq. Zaten bir dəfə let yazmışıq da ikinci səfər yazmağa icazəmiz var. Bax, ördəyimizi qoyduq, bura ördəyimiz işlədi. Düzdür mü? Doğrudur. Görürsən mi? Əsgər. Tamam. Səsim gəlir. İndi nə etməliyik? Tamam. Bu ördəyin üzüm bu birisi tərəfə fırlamalıyıq da səhv Şimdi düşür da. Düzdür mü? Səhv tabii düşür. ki şeklini değiştirmek lazım. Bəli, şəkil yox. Ona deyirik biz klası. İlk olaraq uçan ördək klasını bundan silməliyik. Yəni yazırıq nə? Clear elədiyi intervalı. Düzdür mü? Yazırıq Tamam. ki ördek nokta class list nokta remove buradan. Yani 105'ten yazırıq. Ördek nokta class Tekrar. list ördek nokta class list nokta remove Ördek nokta class klas list list nokta remove. nokta Bəli. Remove servisin eləyirik nəyi? Uçan ördəyi. Bak, bu klası bundan silirik. Görürsən orada uçan ördək adlı klasımız var. Onu silirik orada. Onun içərisindən onu silirik. Okey, sil.
Və neynirik? Aşağıdan bir aşağıdan. Uçan ördək şəkli, ged ora bizdə klaslar var. CSS-ə ged, görəcəksən orada bir tane klas var. Əlavə eləyəcək sağ tərəf uçmasın. Ördəyin sağ tərəfi uçması var. Bir tane ged ora koda ged deyəcəm. Anı, yo, CSS aç da. Açıram işte direkt. Ctrl P. HTML, CSS, animasiya yoksa indeks. Animasiyalarda tabii ki. Animasiyalarda ördeğin animasiyası var. Düzdü mü? Hani göster ördeğin Demeli, animasiyasını. dog buradadır. Dog da buradadır. Hani? Birinci uçan ördeği göster. Aha, ördek. Hani? Ördek sol. Bak görürsen baş sola Ördeş tərəf. sağ sol ha. Bak görürsen Demek bak. ördek indara uçmalıdır. Sola doğru uçmalıdır. Da düzdü mü? 0.png. 0.png Yok. deyelim. Bak klasın adı nədir? Hüseyin adı Ha, nədir? Da. ördeş sol. Qalxarı bir dənə deyəcəm. Ördek nokta sol. Ha, ördek sol. Okey, yo, düzdü, düzdü. Ördek sol. Düzdü mü? İndi bu Tamam. animasiyanı klası əslində silmirik. Orada mən səhv dedim. Animasiyanı dəyişmək lazımdır. Yəni nə edirik? Keç JavaScript-də ördək old. Yox, ördək old idi. Yoxsa nə idi onun adı? Ördek öldü. Öldü yox, öldü yox. Ördək sol. Sol, Animasiyanın sol. adını Baxdayken. dəyişməliyik. Bəli. Orada səhv elədi. Animasiyanın adını dəyişməliyik. Nə yazırıq? Deməli. Yazırıq bu remove silirsən. Oradan remove yazmışdı. Remove silirsən. Yazırsan ördək nöqtə style nöqtə. Ördek Nokta de style style nokta nokta. nokta class name yok animation name Animation animation beraberdir tırnak name. içerisinde neye o animasyon adı nedir hangisi taraf uçmalıdır sola uçmalıdır da düzdü mü Ördek adı sol. nedir düz koy adını okey bir tane yokla görelim. Yani ördek sol ha. Sen yokla görelim. Kontrol Refresh elə. Sayfanı küçük koymamız bir yandan yaxşı oldu ki. Rahat belə deyə də gördük də necə eləyirik. Hoppandı. Ördəyimiz uçdu. Düzdü mü? Aha işte ala. İndi sağa doğru, sola doğru uçdu. Düzdü mü? İndi İndi sola doğru sağ taraf. uçandan sonra... Yok, belə eləyəcəkdik İndi də. yukarı uçsun. Bəli. Çəpənə yukarı. Bu yok. Bu onu əslində azaltsaq belə deyək de. İndi bak buradan təzədən biraz yuxarı uçacaq. Düzdü mü? Doğrudur. Biraz Ördeşim. yuxarı qaldıraq. Sonra belə sağa Heh. uçurdaq. Başa düşdün mü? Biraz yuxarı qaldıraq. Onda ne inirik? Düşürük aşağıya. İndi bak sağa doğru gəldi. 10 addım da sağa doğru gəldi. Onda burada bir dənə də set timeout qoyuruq. Bak aşağı onun içindən bir dənə də set timeout qoyuruq. Bak neynədir? 10 Buradan addım. yoksa buradan. Funksiyonun davamınca. Haradadır davamı? 114'ten. Bəli, enter vur, gir içəriyə. Enter vur, gir içəriyə. Tamam. Deməli, bir dənə də timeout qoyuruq. Düzdür mü? Neçə Tamam. saniyə sağa doğru uçandan sonra? İndi onu təyin Var edəcəyik. Əslində var birazdan var. bu 300'lər var. Bu 300'lər var, əsgər. Mən sənin Var yerim var. olsam ne inəyərəm? Bu 300'ləri gedərəm yuxarıda təyin eləyərəm. Hər dəfə gəlib da bir dənə T. Yox, get yuxarı. Qalx yuxarı. Ən yuxarı hissiyə. Harada da yuxarı. Bəli. Burada bir dənə indi bas zaman var. 300'dür. Düzdür. 30'dur. Düzdür. İndi keç bura aşağıya. Bak burada bir dənə. Burada yaz. Interval time. Interval time 1. Aşağıdan yaz. Da oradan bak gedib gör oraya yazırsan. Oraya yazanda Araya. düzgün olmur. Aşağıdan yaz. Da bak buralarda bir yerden Buradan. yaz. Bak mesela buradan yaz. Bak buradan. Yaz buradan. Da bak. Bu. Window'un aşağısından. Bir dənə də aşağıda. Bir tane Ha. boşluk koy. Yaz oraya. Constant. Yani sabit değişen. Ha. Constant. Demeli. Yaz oraya. Time. Time. Değişen adı koysan da. Time. Mesela için uçmak. Time. Belə deyək de. Time. U. Belə değişen adı koyular. Fly Ben. Belə değişen adı. Değişen adlarında boşluk koymak olar. edersin. Niye boşluk koyuyorsun? Time ne koyasaydı? Böyle fly.
Fərqi yoxdur. Ya bir dənə elə Azərbaycanca getmiş. Ya Azərbaycanca gedək. Tabi tələsmə. Elə U yaz ora uçma. U'nu da böyünən yaz da. Kiçiklə niyə yazsan? Onu böyünən. Bərabərdir nəyə? 300-ə. Düzdür mü? Bunu bəlkə 300. bir balaca bu şey eləsək. Nəyi? Dəyişəni ol T qoy. Yaxşı T U qoy. Fərqi nədir? T Ha. U qoy. T U qoy. Kiçik elə ikisini də kiçik hərfindən T U qoy geçsin. Qadir böyük həndə belə yazmalı. Bu. Tu, okey. Bir dənə onda T İ, yəni istiqamət. Ha. Altdan da konstant Bəli. mənə deyil. Nöqtə vergülləri yazdı ora. Konstant TI bilirsən də nədir? İstiqamət. Yəni o 300 var ya, Bəli. 3 minləri istiqaməti dəyişəcəyin zamandır da, düzdür mü? Bəli. TI. Yəni istiqamət. Bərabər Bərabərdir. nəyə? 3000. Hələlik 3000-dir. Sonradan bunu bir yerdən dəyişərik. Oldu mu? Bərabər. Şu Gedin də aşağıda. aşağıda bütün 300'lerin yerində T, U, düzdür mü? Bərabər. Diğerlerinde de T, İ. Ora Şey. T, İ, bəli. Oralara da T, U. Şey o. Yuxarıya da. Yani da her defa elinle məşğul olmuyor. Da bundan her defa şey eləmiyor. Şey o. Okey. İndi ne inirik? Tələsmə. İndi gediriş. Yo, bitti de bitti. Yo, orayla işin yoktu. Orayla işin yoktu. Ora qo qalsın. Onu keçen sefer yazmışıq. Onu axırda ona bakarıq. Oldu mu? İndi ehtiyacı yoxdur. Oldu. İndi sən nəyi düzəldirsən? Ha, ben Keçirsən de burada timeout. funksiyon Ha, buradaydı. indi ördəyi biraz da yuxarı uçurtmaq. Düzdür mü? Ara getdin. Set timeout'un içərisində ne T-I'ni verirsən yoxsa T-U'nu verirsən? Yukarı uçurmak için T-U'nu, bu Timeout. T-İ'ni. Bəli, timeout'un T-I'sini ver. Hara verməlisən? Ara Ben verirəm. onu Ora vermeliyim verməli. şey, ördek noktası da yok. Hara Orası. verirsin? Yok. T-I'ni hara verirler. Bak, bura verməli değilsen. Oyna yalnız. Timeout'un Dolaştım ya. Yatlı oldu değil mi? İşte. T. İndi neyini iriş? T'ini verdik. Düzdü. Ben. Okey. Biraz sağa doğru uçtu. İndi ne? Görək bizde hansı animasiyalar var. Belki biz animasiyaları unutmuşuq. Görək hansı animasiyalar var. Bir de aç görək el əsker. Anı. Ördəyin görək hansı animasiyalar var. Onu niye açırsan? CSS'de de animasyalar orada değil. Bunu neyin ama? Beha. Animasyalar CSS'de de. Göster şuraya hansı ördeğin ne animasyalar var. Bak ördeğin sola doğru. Yavaş yavaş git. Ördeğin görey ne var? Ördeğin ölüm Sol var. animasyası var. Başta ne var? Sağa var. Yukarı nedir? İtti yukarı. Yukarıda itti. Sola var. Sağa var. Yukarıya Başka hara? sol. Bize bu Yukarı sol. lazımdı. O yukarı Aa. sağ lazımdı. Yukarı sağ. Yukarı sağ. Yani ördek geldi Aşağı. biraz da buradan yukarı kalksın. Düzdü mü? Ördek yukarı sağ. Ba, bu yukarı sağdı. Zaten başlangıçta yukarı sağdı. Telesme. Ba, başlangıçta yukarı sağdı. Düzdü. Sonra Ben. belə uçsun. Düzdü mü? Sonra belə uçsun da. Biraz belə uçsun. Yoksa belə uçurdak. Yok, Sonra ben belə elə uçurdak. bir Yok. tane bir şey soruşum. Elə bir ki, bu belki X xəttini silirik de, veya yazdığımızı yoksa Yo, bak sen bir dene X bak xəttinin yukarı sağ tamamı. haladı. Bak yukarı belədir. Yukarı sağ budur da düzdü mü? Evet. Doğrudur. Yukarı sol nədir budur? Düzdü. Onu belkisi Aydındır. Mən de indi istəyirəm ki bak ördəyimiz yukarı sağa qalxır. Düzdü mü? Sonra belə uçur. Düzdü mü? Doğrudur. İndi belə aha. eləyək de onda. Biraz beləncəliyi uçurdaq. Sonra buradan beləncəliyi uçurdaq geçsin. Ya biraz geri uçurdaq. Bak geri uçurdaq. Sonra belə uçurdaq. Sonra belə uçurdaq. Bütün animasiyaları işlədək işte. Başa düşdün mü? Elə bir bağ. Ördək buradan qalxır. Doğrudur əsgər. Səsim gəlir. Alo. Gelir. Bağ ördək bağ yuxarı sağdan qalxır. Düzdü mü? Səsim gəlir mi? Bəli, Belə yuxarı sağına qalxmır o. qalxar. Mən ekranı xətt çəkirəm. Görmürsən sən o xətti? Bəli, görürəm. Gel burada. Aha, reaksiya vermirsən ona görə. Bak. Ekran ördək belə qalxır. Sonra gəlir bura. İkisini yazmışıq. Düzdür? Bəli. Doğrudur mu? Sonra biraz da belə qaldıraq. Bak, biraz da belə bu tərəf uçurdaq. Başa düşdün mü?